günler, vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərə baxırsınız, əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Prezident İlham Əliyev qoşulmama hərəkatının COVID-19'a qarşı mübarizə üzrə təmas qrupunun Bakıda keçirilən zirvə görüşündə iştirak etdi. Fransanı Afrika, Cənub Şərqi Asiya və digər ərazilərdə qoşulmama hərəkatının üzvü olan ölkələrə qarşı müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə, eləcə də soyqırım aktlarına görə üzr istəməyə və məsuliyyətini etiraf etməyə çağırırıq. İTV-nin çəkilişindən sonra iş qabiliyyətini itirən şəxsə əlilliyə görə əmək pensiyası təyin olundu. 100 ailənin yaşadığı bina çökmə təhlükəsi ilə üz-üzə. Sakinlər təşviş içindədir. Mən gecələr yatmam. Mən nə yatıram, gündüz yatıram, gecə qorxuram yatmağa. Qafqaz Müsəlmanları İdarəsi sədrinin səlahiyyətli nümayəndəsi, din xadimi Hacı Şahin Həsənli haqq dünyasına qovuşdu. Füzulidə min axtarışı zamanı insana aid olduğu ehtimal edilən sümüklər tapıldı. Ukrayna ordusu Baxmut istiqamətində geniş miqyaslı əks hücum əməliyyatına başladı. İndi isə daha ətraflı dövlət və hökumət başçıları, rəsmi şəxslər. Bakı mötəbər qonaqlara ev sahibliyi edir. Qoşulmama hərəkatının COVID-19'a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşündə yeni dünya nizamından tutmuş, digər dövlətlərin müstəmləkəçi siyasətinə qədər bütün məsələlər müzakirə olundu. Zirvə toplantısından xüsusi məqamlar əməkdaşımız Anar Abbasovun reportajında. Qoşulmama hərəkatının yaradılması haqqında təklif 1955-ci ildəki məşhur Bandung konferansında verilsə də, bundan 6 il sonra Belqradda Kamal Abdelnaser, Hindistanın başnaziri Meri və əfsanəvi Fidel Castro'nun iştirakı ilə artıq bu təşkilatın yaradılması təsdiqləndi. Azərbaycan qoşulmama hərəkatına 2011-ci ildən bəri tam hüquqlu üzvdür. 2019-cu ildən bəri isə Azərbaycan Prezidenti İlham Əliyev qoşulmama hərəkatına sədrlik edir. Azərbaycan sədrliyi dövründə dünyada baş verən bir sıra yeni qlobal çağırışlara çevik reaksiyanın verilməsi təşəbbüsü ilə çıxış edib. COVID-19 pandemiyası ilə mübarizə də bu çağırışlardan biriydi. Elə bugün baş tutan COVID-19'a qarşı təmas qrupunun növbəti zirvə toplantısında Azərbaycan prezidenti bu mühüm məqama bir daha diqqət çəkdi. Lakin verilən bəyanatlar təkcə səhiyyə ilə məhdudlaşmadı. Dövlət başçısı beynəlxalq təşkilatların effektivsizliyinə də diqqət çəkdi. Beynəlxalq hüququn norma və prinsiplərinin aşınması beynəlxalq düzəni daha da təhdid edir. Suverenliyin və ərazi bütövlüyünün pozulması, dövlətlərin daxili işlərinə müdaxilə halları daha çox müşahidə olunmaqdadır. Aparıcı beynəlxalq təşkilatların qərarları ya icra olunmur, ya da selektiv yanaşma və ikili standartlar tətbiq edilir. 21-ci əsrdə yaşamağımıza baxmayaraq, bəzi imperialist ölkələrin qanlı ənənələrini davam etdirmələri də diqqətdən yayınmır. Elə buna görə də dövlət başçısı rəsmi Parisə sərt çağırış etdi. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Biz həmçinin Fransanı Afrika, Cənub Şərqi Asiya və digər ərazilərdə qoşulmama hərəkatının üzvü olan ölkələrə qarşı müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə, eləcə də soyqırma aktlarına görə üzr istəməyə və məsuliyyətini etiraf etməyə çağırırıq. Azərbaycanın üzv olduqdan bəri bu təşkilata verdiyi tövhələr və qatqıları isə dost ölkələr tərəfindən belə qiymətləndirilir. Mən bu konfransın təşkilinə görə cənab prezidentə təşəkkür edirəm. Bu görüş nəinki səmərəli idi, həm də ölkələri yaxınlaşdırdı. Prezident İlham Əliyevin qaldırdığı yeni məsələlər çox aydın və maraqlı idi. Bunlar bir araya gətirilməli və düşünülməli olan məqamlardır. Qaldırılan məsələlərdə Azərbaycana dəstək olmağa çalışmalıyıq. Fikrimcə, Pakistan mütləq dəstəkləyəcək.
Beləcə, COVID-19-a qarşı təmas qrupunun növbəti iclası dünyadakı yeni çağırışların nə qədər çox olduğunu nümayiş etdirməklə yanaşı, effektiv həll mexanizmləri üçün də təşkilatın potensialının olduğunu göstərdi. Anar Abbasov, Sərxan Daşdəmirov, Fidan Şakirqızı, İTV Xəbər. Əl-Cəzairdə törədilən cinayətləri və Fransa Prezidenti Emmanuel Macronun bugünkü siyasətini nəzərə alsaq görərik ki, onlar dayanmaq bilmir. Hardasa bir yerdə onları dayandırmaq lazımdır. Bunu Bakıda keçirilən Qoşulmama Hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşündə iştirak edən Yeni Kaledoniyanın xarici məsələlər üzrə daimi müvəkkili İTV Xəbərə müsahibəsində deyib. O, həmçinin Azərbaycanın göstərdiyi dəstəkdən və mümkün əməkdaşlıqdan danışıb. Azərbaycan suverenliyimiz baxımından da bizə dəstəkdir. Müəyyən perspektivlər var ki, onun üzərində Azərbaycanla birgə işləmək istəyərdik. Azərbaycanın sədrliyi etdiyi belə bir hərəkatda ümid edirik ki, bu məsələlər kağız üzərində qalmayacaq və reallığa çevriləcək. Füzuli rayonunun işğaldan azad edilən Qaraxanbəyli kəndində insana məxsus olması ehtimal edilən sümüklər aşkarlanıb. Belə ki, mina təmizləmə işləri aparılarkən bir ədəd kəllə sümüyü və digər sümük fraqmentləri tapılıb. Faktla bağlı Füzuli rayon prokurorluğunda araşdırma aparılır. İTV Xəbərə baxırsınız. Bir neçə gün əvvəl əmək qabiliyyətini itirən, himayəsində 3 az yaşlı övladı olan Almaz Babayevin problemini işıqlandırmışdıq. O, müraciətlərinə baxmayaraq uzun müddətdir pensiya ala bilmədiyindən giləylənirdi. Məsələ ilə bağlı etdiyimiz çəkilişdən sonra Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Ekspert Komissiyası tərəfindən vətəndaşın evində əyani müayinə əsasında əlilliyin qiymətləndirilməsi aparılıb. Agentliyindən verilən məlumata görə artıq Almaz Babayeva əlilliyə görə pensiya təyin olunub. Sizə müraciət edəndən sonra siz gəldiniz, işıqlandırdınız bunu, aydınlaşdırdınız. Ondan sonra görürəm ki, indi həqiqətən əmələ gələn bir şey var. Sənin çox sağ olun ki, məsələn, pensiya işim düzəldi bu tərəfdən. İndi inşallah görə qismət olsa, sosialımı da düzəltsəm, yəni övladlarımı görə rahat saxlaya bilərəm. Mənim ancaq fikrim, sən övladlarımdır, ondan başqa fikrim yoxdur. Babayev Almaz Şahverdi oğluna artıq orqanizm funksiyasının 85% pozulmasına görə artıq 50 təyinat aparılıb. Bundan əvvəl isə deməli, tibb məsələsi tərəfindən, vətəndaşın qeydiyyatda olduğu tibb məsələsi tərəfindən 50 yalı sisteminə daxil edilmiş göndəriş əsasında qiymətləndirmə aparılıb və müəyyən edilib ki, vətəndaşın aldığı müalicə, müayinə yetərli deyil və bu baxımdan ona elektron sistem üzərindən imtina qərarı verilib. Ancaq biz buna baxmayaraq, müraciət edənin sağlamlığı daha da dəqiqləşdirməsi üçün onu əyani müayinəyə dəvət elədi, daha doğrusu evində əyani müayinə elədi və müayinənin nəticəsinə uyğun olaraq da 50 təyinat apardıq. Qaradağ rayonunda yerləşən hündür mərtəbəli bina çökmə təhlükəsi ilə üz-üzə qalıb. Bina sakinlərinin sözlərinə görə nə gecələri var, nə də gündüzləri. Hətta qorxudan evlərini tərk edənlər də var. Əməkdaşımız Hürə Əliyeva sözü gedən ünvanda olub. Qaradağ rayonu Qobu Park yaşayış kompleksi 2 ünvanında yerləşən 17 saylı binada yaşayan sakinlər təlaş içindədir. Onlar gecələri rahat yatmadıqlarını deyirlər. Buna səbəb isə binanın çökmə üzrə olmasıdır. Bina qəzalı vəziyyətdədir. Bina hər an çökmə təhlükəsi ilə üz-üzədir desək, yalan olmaz. Sakinlərin sözlərinə görə 4 aya yaxındır ki, bina bu vəziyyətdədir. Əyilib. 5 nəfər ailə üzvüm var, ikisi balacadır, oğlum, gəlinim, bir də yoldaşım. Nə isə olacaq, biz hara gedək, bu bina uca oynayıb də yerindən. Bunu nə isə eləməlidir. Hamının gözünün qabağında bu bina aşır. Burada da 100 ailə yaşayır, hər evdə də 4-5, Allaha şükür, hamının balaları var, nəvələri var. Bu demək olar ki, mən valla billa hamı bilir, mən gecələr yatmıram. Mən nə yatıram, gündüz yatıram, gecə qorxuram yatmağa. Çəkiliş zamanı əraziyə mənzil kommunal istismar sahəsinin əməkdaşları da gəldi. Bildirdilər ki, binada ölçü işləri aparılıb və binanın doğrudan da əyilməyi təsdiqini tapıb. Səbəb isə kanalizasiya xətlərində yaranan problemdir. Azərsoy Səhmdar Cəmiyyətindən gəlmişdilər. Burada deyil, görsənir hazırda. Kanalizasiya sistemində nasazlıq yaranıb. Belə deyim də, bəlkə də indi səhv deyərəm, bir ildən də çox müddətə binanın bütün kanalizasiya suyunun yarısı binanın sırf altına gedib. Yəni, orada torpaqda boşluqlar əmələ gəlib, orada əyilmə baş verib.
İşlərin aparılması üçün əraziyə texnika və canlı qüvvə cəlb olundu. Deşirlər binaların altını, orada sement, yəni saf qatqısı sementlə doldururlar binaların aşağı hissəsini ki, sırf belə deyim də, əyilmə, batma olan hissələrin qarşısını alınsın da, yalnız bir altın daha bərkitmək üçün də. Yəni o da işlər aparılır, nəzərdə tutulub 84 dənə bu iş görülməlidir, yəni bu deşirlər tor betonla doldurmalıdır, hazırda 32-si açılıb. Belə deyək də, bu da hər gün istifadə olunmur, yəni vurulan betin, sementin quruması üçün bir gündən bir istifadə olunur. Bu texnika və texnologiya üçü kompakt olaraq bir iş icra eləyir. Bizim bütün əməliyyatlar yoxlanılır fövqəladalar tərəfindən. Nəhayət ki, 4 aydır yuxuları ərşə çəkilən bina sakinləri gecəni rahat yata biləcəklər. Elə istədikləri də bu idi. Hürü Əliyeva, Səfər Nəzirov, İTV Xəbər. Bugün onu sevənlər, dərin rəğbət bəsləyənlər günə inanmaq istəmədikləri bir xəbərlə başladılar. Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli 48 yaşında haqqın rəhmətinə qovuşdu. Hər kəsə mənəvi rahatlıq bəxş edən Hacı Şahin ani gedişi ilə sevənlərinin, doğmalarının göz yaşına təsəlli olan kəlamlarını qoydu arxada. Bugün sübh namazı vaxtı ilahiyyatçı Hacı Şahin gözlərini dünyaya əbədi yumdu. Təbibdən verilən məlumata görə 48 yaşlı din xadimi ürək tutmasından vəfat edib. Ölümü ilə bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Səhər saatlarından onunla Məşədi Dadaş məscidində vida mərasimi keçirilib. Hacı Şahin ilə nələr deyəcəkdi bizə? Nə mövzələr oxuyacaqdı? Nə xeyriyyət tədbirləri keçirəcəkdi? Tez-tez xeyriyyət tədbiri keçirəcəkdi. Hacı Şahin Şuşa azad olunandan sonra Yuxarı Gövhərağa məscidində bayram namazı qılan din xadimləri arasında idi. Yuxarı Gövhərağa məscidində ilk bayram namazını qılmaq digər müqəddəs ziyarətgahlarda keçirdiyi hisslərə bənzər idi onun üçün. Deyirdi ki, sanki uzun illərin həsrətinə son qoyuldu. Həqiqətən də uzun illər boyu bu günləri arzulamışıq. Bu günlərin həsrəti ilə yaşamışıq. Əziz Şuşa, gözün aydın olsun, artıq məscidlərindən azan səslər ucalır. Hacı Şahin Xankəndi Laçın yolunda yataqlarımızın qanunsuz istismarına qarşı mübarizə aparan gənclərə də səslənmişdi. Canlı yayın vasitəsilə onları daim birlik olmağa və haqq mübarizəsindən əl çəkməməyə çağırmışdı. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin mənəvi dünya, milli mənəvi dəyərlərimizin təbliği ictimai birliyinin təsisçisi və sədri. Eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi idi. Allah rəhmət eləsin. Aytən Şükürova, Süleyman Həmidov, İlqar Abdullayev, Rövşən Namazov, İTV Xəbər. Şuşa şəhərinin içməli su təchizatı sistemlərinin yenidən qurulması layihəsi uğurla davam etdirilir. Ərazidə tullantı su təmizləyici qurğunun inşası nəzərdə tutulur. Ətraflı Şuşaya ezam olunan əməkdaşımız Rəşad Rəşidovun reportajında. Şuşa şəhərini daimi, fasiləsiz, eləcə də keyfiyyətli su ilə təmin etmək məqsədi ilə Daşaltı kəndi ərazisində ümumi tutumu 26 min kub metr olan su ambarı tikilib. Bu ambarın əsas su mənbələri dağlardan gələn saf mineral su bulaqlarıdır. Bura toplanan sular xüsusi nasoslar vasitəsilə Şuşa şəhərinə ötürülür. Bəndin inşası ilə paralel burada toplanan suyun şəhərə nəqli məqsədi ilə müasir nasos stansiyası və polad borularla 2,6 kilometr uzunluğunda kəmər də inşa edilib. Nasos stansiyasında 4 aqregat quraşdırılıb. Su toplayıcı bənddən götürülən su nasoslar vasitəsilə 26-27 atmosfer təzyiqlə Şuşa şəhərində yerləşən ambarlara nəql olunur və buradan özü axımlı rejimdə şəbəkəyə ötürülür. Qısa müddət zəminində də bu ambar sahəsi, su ambar sahəsi yaradıldı, 25 min kubluq və hal-hazırda dekabr ayından bu yaradılmış su ambar sahəsindən nasoslarla Şuşa şəhərini içməli su ilə 24 saat fasiləsiz təmin edə bilirik. Layihəyə uyğun olaraq Şuşa şəhərində dəniz səviyyəsindən 1406 metr hündürlükdə iki mərkəzi ambarın tikintisinə də başlanılıb. Hazırda Şuşanın ən hündür nöqtələrindən birində hər biri 1000 kub metr olan su ambarı inşa edilir. Müxtəlif su mənbələrindən xüsusi nasoslar vasitəsilə təmiz su bu ambarlara ötürüləcək və ambarlara yığılan su isə öz axımı ilə şəhəri fasiləsiz içməli su ilə təmin edəcək.
Ambar gələcəkdə nasos stansiyasında və ya magistral xətlərdə hər hansı qəza baş verdikdə, yaxud elektrik kəsintisi yarandıqda şəhərin dayanıqlı su təchizatının pozulmamasına imkan verəcək. Bundan əlavə yeni bir ambar da tikiləcək və bununla da artıq Şuşa şəhərindəki mərkəzi ambarların inşası yekunlaşacaq və ardından artıq Şuşa şəhərində daxili şəbəkənin qurulmasına başlanılacaq. Bununla da şəhərdəki obyektlər, otellər və digər ictimai iaşə müəssisələri, yaşayış evləri və inzibati binalar 24 saat içməli su ilə təmin ediləcək. Növbəti mərhələdə şəhər daxili içməli və tullantı su şəbəkələrinin tamamilə yenidən qurulması, tullantı su təmizləyici qurğunun inşası nəzərdə tutulur. Rəşad Rəşidov, Tərlan Salahov, Anar Abbasov, İTV Xəbər, Şuşa. Ukrayna səhəri yeni atəş səsləri ilə açıb, ölkənin bir çox yerlərinə raket zərbələri endirilib, həyəcan siqnalı çalınıb. Donetsk və Zaporojiyaya endirilən raket zərbələri nəticəsində ölən və yaralananlar var. Bu arada Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində geniş miqyaslı əks hücum əməliyyatlarına başlayıb. Ötən gecə Ukraynanın bir sıra vilayətində yenidən həyəcan siqnalı çalınıb. Ölkəyə endirilən hava zərbələrinin çoxu zərərsizləşdirilsə də, hədəfə çatan raketlər ölüm və dağıntıya səbəb olub. Zaporojye vilayətində mərmi hündür mərtəbəli yaşayış binasına düşüb. 5 mərtəbəli binanın 3 yuxarı mərtəbəsi dağılıb. 2 nəfər həlak olub, 6 sakin yaralanıb. Aralarında uşaq da olmaqla 5 nəfər isə itkin düşüb. Onlarla insan binadan təxliyə edilib. Daha bir zərbə isə Donetsk vilayətinə endirilib. Nəticədə bir nəfər həlak olub, bir sakini isə yaralanıb. Ukrayna qoşunları gün ərzində Rusiyanın 715 canlı qüvvəsini zərərsizləşdirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı xəbər yayıb. Məlumata əsasən, bununla da müharibənin ilk günündən indiyədək Rusiya Silahlı Qüvvələrinin canlı itkisi 150 min olub. Bu arada Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində geniş miqyaslı əks hücum əməliyyatlarına başlayıb. Rusiya mediası isə Tula bölgəsində partlayış, Kursk və Bryansk vilayətlərində döyüşlərin olduğunu bildirib. Məlumata görə nəticədə bir nəfər ölüb, bir nəfər yaralanıb. Ukrayna rəsmiləri isə bu xəbəri təxribat adlandırıb. Rusiya prezidenti Vladimir Putin hadisədən sonra Stavropol ziyarətini təxirə salıb. Bryansk ərazisində baş verənləri terror aktı adlandırıb. Bugün Ukrayna qoşunları daha bir terror aktı törədib, daha bir cinayət. Onlar sərhəd bölgəsinə daxil olaraq dinc əhaliyə atəş açıblar. Mülki maşının olduğunu görərək, orada mülki şəxslərin və uşaqların olduğunu bilərək, maşının adi NİV olduğunu bilərək onlara atəş açıblar. Ölkə prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində Ukrayna qoşunlarının cəbhə xəttində bütün istiqamətləri nəzarətdə saxladığını qeyd edib. Olduqca çətin qışı geridə qoyduqlarını deyən dövlət başçısı, enerji sistemində hələ də problemlərin olduğunu vurğulayıb. Qışın çətin sınağından çıxa bildik. Çox çətin idi. Enerji sistemindəki problemlər səbəbindən hər bir Ukraynalı bu çətinliyi hiss etdi. Ancaq yenə də ölkəni enerji və istiliklə təmin edə bildik. İndi də enerji sistemi üçün təhlükə qalmaqdadır. Bugünkü enerji müşavirəsində biz bu istilik mövsümünü normal başa vurmaq üçün bir sıra tapşırıqlar verdik. Artıq növbəti mövsümə də hazırlıq işləri gedir. Amerika Birləşmiş Ştatları isə öz növbəsində Rusiyanı taxıl müqaviləsini uzatmağa çağırıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin sözçüsü Ned Price bildirib. Bundan əlavə Avropa İttifaqının xarici əlaqələri və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Joseph Borrell İttifaq ölkələrinə Ukrayna silahlı qüvvələrinin tələb etdiyi silahların tədarükü üçün 1 milyard avro ayırmağa çağırıb. Növbəti xəbərimiz Nizami Kino Mərkəzində Dalan filminin təqdimatı keçirilib. İzləyicilər tərəfindən xüsusi maraqla qarşılanan sənədli filmin çəkilişləri müxtəlif ölkələrdə baş tutub. Sənədli film regionda gedən münaqişələrdən bəhs edir. Filmdə həm yerli, həm də xarici arxivlərdən maraqlı materiallar üzə çıxarılıb və bir sıra yüksək vəzifəli insanlardan da müsahibələr alınıb. Nizami Kino Mərkəzindəyik. Hər kəs dörd gözlə Dalan sənədli filmin təqdimat mərasiminin başlamasını gözləyir. Artıq saylı dəqiqələr qalıb. Zal yavaş-yavaş dolur və boş yer tapmaq müşkülə çevrilir. Xarici nümayəndələr, ictimai xadimlər, məşhurlar. Hər kəs həyəcanla filmin başlamağını gözləyir və gözlənilən an yetişir. Mənim adım Şahin Hacıyevdir. Mən jurnalistəm.
Tamaşaçılar filmi diqqətlə izləyir və gözünü ekrandan qaçırmır. Sənədli filmdə jurnalist Şahin Hacıyev Ermənistan-Azərbaycan münaqişəsinin köklərini və səbəblərini araşdıraraq, eyni suallara cavab axtararaq erməni nümayəndələri ilə ünsiyyət qurur. Arxiv materiallarından istifadə edir və bir çox maraqlı məqamları aşkarlayır. Bircə ona təəssüfləndirəm ki, uşaqlarını bu əşərlə qoruya bilmədim. Əslində film əlbəttə ki, kifayət qədər yığcamdır, təsirlidir və ona baxmayaraq ki, cəmi cümlə 50 dəqiqə gedir, amma tam problematikanı əhatə eləyir. Amma mən hesab edirəm ki, Şahin Hacıyevdə kifayət qədər material var. Ümumiyyətlə, film özü də göstərir ki, elə bir sanki istəyirsən ki, daha da geniş açılsın məsələlər. Çünki həqiqətən də belədir. Və materiallar da var. Həddindən artıq mövzular var. Onların da bir hissəsi çəkilib artıq. Bu, həm iki millətin bir-biri ilə münasibətinə aid. O, 1915-ci illərə aid hadisələrdir. O, illər boyu, bəlkə də yüz illər boyu ermənilərin real vəziyyətli sənədləri saxtalaşdırılmasıdır. Filmlə bağlı izləyicilərin də fikirlərini öyrəndik. Film mənim çox xoşuma gəldi. Elə yerləri var idi ki, çox kövrəldim. Göz yaşlarını saxlaya bilmədim. Çox böyük bir iş görülübdü və onu demək istəyirəm ki, belə bir həcmdə və bu illər ərzində belə bir materialın toplanması özü də çox böyük bir işdir. Filmin ümumi aurası, atmosferi əlbəttə adamı tutub saxlayırdı və əhvalatda üç insanın öz baba yurduna qayıtması mövzusu məncə çox maraqlı idi. Biz haradasa uduzuruq düşmənə. Çünki onlar filmlər çəkirlər, kitabları yazırlar, onları prezentasiyaları Avropada, Amerika eləyirlər. Bu film onlara böyük bir zərbə olacaq. Qeyd edək ki, filmin ideya və ssenarisi Şahin Hacıyevə aiddir. Rejissoru isə Teymur Şahinoğludur. Ekran əsəri 4 ilə yaxın müddətə müxtəlif ölkələrdə çəkilib. Bu ölkələr siyahısında Ermənistan da var. Günün xəbər mənzərəsi ilə tanış olduğunuz hörmətli tamaşaçılar, sağ olun, salamat qalın.